Əziz dostlar, yüksəliş müsabiqəsi ölkəmizdə idarə etmə bacarıqları olan rəhbərləri müəyyən etmək, onları öz peşəkar bacarıqlarına arxalanaraq qarşılarına qoyduğu kariyer məqsədlərinə çatmaq imkanı verən mühüm platformadır. Yüksəliş müsabiqəsi savadlı, istidadlı, məqsəd yönlü şəxslər üçün mühüm imkandır. Müsabiqə idarə etmə bacarığı, yüksək intellekt, strateji düşüncə, innovativlik, eləcə də hədəfləri dəqiq müəyyən etməklə mövcud imkanları və potensial riskləri düzgün təhlil edə biləcək şəxslər üçündür. Müsabiqə sizə idarə etmə bacarıqlarını inkişaf etdirmək və ölkəmizdə müasir tələblərə kadr bazasına daxil olmaq imkanı yaradacaq. Bugün yüksəlişə qoşulacaq, kifayət qədər namizədin ola biləcəyini əminliklə qeyd edə bilərəm. Əgər özünüz üçün yeni imkanlar əldə etmək və peşəkar cəhətdən inkişaf etmək istəyirsinizsə, sizi müsabiqədə iştirak etməyə dəvət edirəm. İştirak artıq özü bir təcrübədir. Hər birinizə uğurlar arzu edirəm. Yüksəliş sizinlə davam edir.